Osman Bey, deməli ibtidai siniflər artıq bir neçə gündür ki sinif otaqlarında təhsil ala bilirlər, müəllimlərlə birbaşa kontaktladılar, necə deyərlər. Bu bir neçə gün ərzində hər hansısa bir problem yaşanıb mı COVID-19'la bağlı, bilmirəm, digər virus daşıyıcılarla bağlı? Ümumiyyətlə, hər hansı bir... Yəni, hazırki vəziyyət necədir? Proses ürək açandır yoxsa yox? Hazırki vəziyyət stabildir, ürək açandır proses. Yəni, ciddi yoluxma hallarına rast, yoluxma halları müşahidə olunmamışdır. Onu da qeyd etmək istərdim ki, əgər olsa belə, yəni bu, belə deyək, müşahidə olunsa belə, lokal şəkildə bütün məktəblərin bağlanmasını nəzərdə tutmuruq biz. Çünki artıq cəmiyyətimiz də qapanmalardan, belə deyək, yorulub və artıq atılmalara doğru qədəm qoyuruq və ümumi məktəblər üzrə və yaxud da hər hansı bir sinifdə olsa bu barədə müəyyən tədbirlər görüləcəkdir.